Səudiyyə Ərəbistanının Əl-Hilal klubunda futbolçu Neymardan baş məşqçi Jorge Jesus arasında gərginlik baş verib. RTV Futbol Plus istinadə xəbər verir ki, iddialara görə Neymar Jesusla mübahisə edib, tərəflərin bir-birinə qarşı fiziki güc tətbiq etdiyi de iddia edilir. Məlumata görə tərəflər arasında gərginliyə səbəb Neymarın uğursuz çıxış etməsidir. Bildirilir ki, bu gərginlikdən sonra Neymar klub rəhbərliyi ilə görüşərək baş məşqçinin qovulmasını tələb edib. Klubun Neymarın tələbini qəbul edib etməyəcəyi maraq doğursa da, yerli mənbələr məşqçinin göndərilə biləcəyini irəli sürür.